بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق اجمعين بائس الانبياء والمرسلين خالق السماوات والأرزين ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا ابي القاسم مصطفى محمد صلى الله عليه واله وسلم وآلِ الطَيِّبِينَ الطَّاهِرِينَ الْمَعصُومِينَ وَلَعْنَتُ اللَّهِ عَلَى أَعْدَائِهِمْ أَجْمَعِينَ مِنَ الْآنَ إِلَى قِيَامِ يَوْمِ الدِّينِ حَزْرَتَامِلِ الْمُؤْمِنِينَ MÖVLÜD GECƏSİDİR. BU MÜNASİBƏTLƏ BÜTÜN ƏHLİBEYT DOSTLARINI, ƏHLİBEYT AŞİQLƏRİNİ MÖVLÜD MÜNASİBƏTİ İLƏ TƏBRİKLƏYİRƏM. BU GECƏ ÇOX ƏZƏMƏTLİ gecələrdən biridir. İnsan bu gecədə özünü dirildə bilər, özünə həyat verə bilər. Ya dirid isə bir az da çox həyat tapa bilər mənəvi baxımdan. Daha çox feyz ala bilər. O insanlar ki, diridilər, həyat tapıblar, xoş oların halında. Və o insanlar ki, istəyirlər dirilsinlər, həyat tapsınlar bu gecə onların da xoş hallarına. Çünki bu gecə insan özünə həyat verə bilər. Çalışan insan bu gecəni hələ boş qalmaya. Allahın insana verdiyi fürsətləri qənimət bilək. Allahın sevdiyi insanların adını çəksin. Allahın sevdiyi insanları yad eləmək və bir mənəvi baxımdan bir həyat tapmaq bir dirilik tapmaq. Bütün il boyu insan çalışır ki, Allaha tərəf getsin. İnsanın səyri, mənəvi səyri Allahına tərəf olsun. Yəni bir Allah'a yaxınlaşması baş versin. Qurani-Kərimdə buyurur: İnni zahibun ilə rabbi. Buyurur: Mən öz Rəbbimə tərəf gedirəm. Bütün il boyunda Biz çalışırıq ki, Allaha tərəf gedək. Amma bəzi gecələr var, o gecələr insan daha tez çata bilər, daha çox yol gedə bilər. Və bu gecə bir qapı var ki, o qapını insan döyüsə, Allah insana xüsusi nəzər eləyə bilər. Bu gecə Hz. Əlinin dünyaya gəldiyi gecədir. Allah Ali'ni kəbə evindən dünyaya gətirir. Mənim kimilərin əlində bir əməli olmasa da, Allah'a təqdim eləməyə xalis bir əməllərimiz olmasa da, amma qəlbimizdə Ali yuğlan məhəbbətimiz var. Biz hər nədə qüsurumuz olsa da, Allah şahitsən ki Ali'nin məhəbbətində biz sadiqiyik. Ali'nin məhəbbətini heç nə ilə dəyişdirmərik. Hədisdə var: "Hubbu Ali'in hasana latazurru ma'aha seyyi'a." Ali'nin məhəbbəti bir hasənədir, bir yaxşı əməldir ki, heç bir günah o hasənəyə yol tapa bilməz. Ali bir şəxsdir ki, peyğəmbər ona aşiqdir. Peygəmbər onu çox istəyir. Peyğəmbərimiz buyurur: "Mərcada mən mərcana gedəndə gördüm bir mələk bir məmbərin üstündə oturub, əyləşib özü nur, məmbəri nur və bütün mələklər o məmbərin ətrafına fırlandılar. Təvafə edirlər o məmbəri. Ziyarət eləyirlər o mələyi." Soruşdum Cəbraildən ki, o mələk kimdir ki, onun başına təvəffə edirlər? Cəbrail dedi, yaxınlaş. Yaxından bax. Gör kimdir. Peyğəmbərdir, yaxınlaşdım, gördüm Əli idi məmbərdə oturan. Cəbrail dedi ki, ya Resulullah, mələklər Əli'ni görməyin şövqündən Allah'a şikayət etdilər. Allah bu mələği Əlinin simasında yaradıb mələklər hər cümə axşamında 70 min dəfə bu nuru ziyarət eləyirlər. Zikr eləyirlər, təsbih deyirlər. Allah da onun savabını, onların zikrinin savabını hədiyyə eləyir Əlinin dostlarına. Yəni xoş o insanların halına ki Həzrət Əlini özlərinə dost seçiblər qəlbində həzrət Əlinin məhəbbətini saxlayırlar. Bu məhəbbət çox qiymətlidir. Bu məhəbbət çox dəyərlidir. Bir qılınc Əlinin əlinə dəyir. Həzrət Əli ilə rabitəsi olub Cəbrail o qılıncı tərifleyib. La fata illa Ali, la sayfa illa Zulfigar. Bu həzrət Cəbrailin dediyi sözdür. O quluncu o dəmiri Cəbrayil tərifleyir ki, Əlinin əlindəki zülfüqar. Niyə tərifleyir? Çünki Həzrət Əli ilə əlaqəsi olub, onunla rabitəsi olub. Əshab-ı Kehvin iti onların arxasıcə düşdü. Getdi o it də möcüzə oldu. Allah o iti də möcüzə elədi. Gətirib Qurani Kərimə salıb Boyutun adına dəstəmasız insan əl vura bilməz. Çünki Qurani-Kərimə daxil olub. Bir dəmir Hzrət Əlinin əlində olub, Cəbrail o dəmiri tərifləyir. Müqəddəs olub. Bir xüsusi dəyər tapıb. İnsan qəlbini Hzrət Əliyə versə nələr olar? İnsan Hzrət Əli ilə bir xüsusi rabitə yaratsa, onun qəlbində nələr baş verər? O qalb hara gedib çata bilər? Zahirə Kəbə ki insan gedir onun təvafunə, insan təvaf eləyir. Amma batını Kəbə ki insanın o qəlbidir. O qəlbi mələklər təvaf edirlər. Mələgələr o qəlbin təvafunə. Ona görə hədis buyurur: "Əlinin məhəbbəti bir hasənətdir ki, Heç bir günah ora yol tapa bilməz. Yəni Əliyinin məhəbbəti bir qalbə daxil olduysa, o qəlb heç bir günaha tərəf meyl eləməz. Heç bir günaha getmək istəməz. O qəlbdəki məhəbbət var Əliyə, insan o məhəbbəti günahla dəyişməz. Heyfdir ki, insan günah eləyə Əliyə olan məhəbbəti insanın qəlbindən çıxar. Çünki günah olan yerdə Əlinin məhəbbəti qalmır. O məhəbbət gedir. Əlini sevdin, qəlbinin sahibi Əli olur. Qalbını verirsən o şəxsə. O tərbiyə eləyir o qalbi. O düzəldir o qalbi. Çünki insan kimi sevirsə, o insana oxşamağa başlayır. İnsan kimi sevirsə, insanın qalbi və qəlbinin sahibi o sevdiyi insan olur. İnsan kimi sevirsə, o sevdiyi onu tərbiyə eləyir. Əlini sevdin, əli tərbiyə edir səni. Allah ayələri örtüb bizim üçün nazil eləyib, gərək qabağa gedəsən, mənəvi yüksələsən ki, o pərdələr insandan açılsın, o sirlər insan üçün götürülsün və insan ayələrin batını və bətinin görə bilsin. Mulla Sədranın bir sözü var. Buyurur ki, Allah bismillahın bəsində tək bismillahın bəsənə. Buyurur min pərdə vurub bir b hərfinə. Min hicab vurub nazil eliyib. O bismillah öz nuraniyyəti ilə nazil olsaydı heç kəsin qabiliyyəti olmazdı onu deməyə. Bu qədər rahatlıqla qədiyyə bilirik ona görə ki o pardələnib, hicablanıb biz onun mahiyyətinə, o həqiqətinə, o bətnə daxil ola bilmirik. Amma lazımdır ki biraz paqlana insan, biraz tərbiyə olunsun insan ki ayələrin pərdələr insan üstündən götürülsün, mahiyyət insan başa düşsün. O qabiliyyəti, o ruhi qabiliyyəti insan tapsın ki, insan üçün o ayələrin mənəvi, batini hissələri insan üzünə açılsın. Biz baxanda bir hərf görürük, zahirində, bir yazı görürük zahirində. Amma həqiqət alamında və o aləmə daxil ola bilsək, görərək ki Nuraniyyət başqadır. Ayələrin, sözlərin, kəlmələrin nuraniyyəti başqadır. O Bismillahın həqiqəti və o Bismillahın həqiqətini Allah peyğəmbərin vücuduna nazil eləyib. Nəyinki bir kəlmə söz nazil eləyib, sadə bir söz nazil eləmiyib. O həqiqətin özünü nazil eləyib ona. Ona görə peyğəmbər eyni Qurandadır. Ona görə peyğəmbərə buyurur ki, əlm nəşrahnəke sədrək. Sənin sinəvə açmışıq. Yəni sənin ruhuna elə bir qabiliyyət vermişik ki, o Quranın həqiqətini nazil eləyə biləyərsən. O Quranın həqiqi mənasını, mahiyyətini, o nuraniyyətini götürə biləsən sən. Qəlb genişliyi lazımdır buna. Əgər sənin sinəvi açmasaydın o qabiliyyəti tapa bilməzdin sən ki o həqiqətləri almağa. İnsanın gərək ruhu genişdənsin ki o mənəvi aləmdən gələn feyz, o mənəvi nuraniyyət insanın ruhuna daxil ola bilsin. Quranda ağl sahiblərini vəsf edir, fikir sahiblərini vəsf edir qurur yaz qurun Allah qiyamən və qu'udan həmişə Allaha zikr edənlər həmişə Allah yadlarındadılar. Onların. onların Allah yadından çıxmış. 2 amil var insanın kamilliyi üçün. O aql və fikirdir. Aql və fikir mənbəyindən istifadə elədikcə insan kamilləşir. Həm fikir edirlər həm zikr edirlər. O ağıl mənbəyi insanı düşüncəylə qabağa aparır. İnsan həm fikrində və həm əməlində gedib Allah'a bağlanmasa boş bədəndir. Bu bədən əgər o mənəvi alamə daxil olmaq istəyirsə, görək fikrində, əməlində bularla getsin qabağa. Peyğəmbər bu həqiqəti gedib tapır. Və peyğəmbər o həqiqəti tapandan sonra məna tapır. Peyğəmbərin dəyəri qiyməti o həqiqətə gedib çatmasındadır. Hz. Əli də peyğəmbər şagirdidir. Peyğəmbərin ədəbi ilə adablanıb, peyğəmbərin əxlağı ilə əxlaqlanıb. Yəni əxlaq müəllimi, ədəb müəllimi peyğəmbərdir. Peyğəmbər özü buyurur ki: Allah məni ədəbləndirdi. Mən mənim mən Allah yanında tər xoxmuşam. Müəllimim Allahdır, tərbiyəliyənim Allahdır. Allah ədəbləndirdi. Mən Allahın şagirdiyəm. Əhsənə təəllimi. Buyurur, nə gözəl təəllim verib mənə. Ən ali və camil təəllim. Yaradılmışların çərəsində peyğəmbərdən ədəblisi yoxdur. Peyğəmbərdən əxlaqlısı yoxdur. Hətta peyğəmbərin hədisdə var, bir çobanı var imiş. Aparırdı peyğəmbərin heyvanların otarırdı. Çobanlıq edirmiş peyğəmbərcün. Bir gün peyğəmbər getdi ki, o çobanı görsün. O çoban da Səhrada heç kəs yox. İsti hava. Bütün paltarlarını əynindən çıxarıb uzanıb səhrada. Lüt. Peyğəmbər gələndə bu çoban ki, gördü uzaqdan bir qaraltı gəlir. Yaxınlaşdıqca ki, görüb başa düşdü ki, peyğəmbərdir. Peyğəmbər olduğun başa düşən kimi durdu, tez paltarlarını geyindi. Tez əynin geyindi. Peyğəmbər gəldi dedi ki: "Bu gün çobanlığı və elə heyvanları axşam gətir. Bundan sonra mənim qoyunlarıma, mən heyvanlarımı sənə qoşmayacam. Sən mənim qoyunlarıma otarma." Bürdü ki: "Yarasun Allah, niyə? Nəsə bir səfiş gördüm. Bir ədəbsizlik elədim." Peyğəmbər bürdü ki: "O insan ki Allah qabağında ədəblə oturub durmur, biz işimizi ona tapşırmarıq. Allahın qarşısında ədəbini qoruyub saxlamayan adama biz iş tapşırmarıq. İnsan bütün halında gərək özünü Allahın huzurunda bilsin. Bütün halında, tək olanda da, heç kəs olmayanda da Allah huzurunda bilsin özünü. Və Həzrət Ali (s.ə.) buyurur ki, Mənim müəllimim tərbiyəliyimin peyğəmbər Mən də peyğəmbər şairdir. Ədəbini peyğəmbərdən öyrənir. Əleyhissalam -əl ədəbi məna edir, buyurur: "Ədəb odur ki, Allahın təyin elədiyi hədləri aşmayasan. O sərhədlər ki, Allah insan üçün təyin eləyib, o sərhəddən o tərəfinə keçməyəsən. Həddini aşmayasan. İnsan həddini insan bilsə, bəndəlik həddi nə qədərdir onu bilsə özünü bəndəlik çərçivəsində aparsa Allah təyin elədik vəzifələrini yerinə yetirsə Allah təyin elədik həddi aşıb keçməsə buyurun ədəb budur bu ədəbdir Allahın təyin elədik həddən o tərəfə keçməyəsən ədəb yəni hər şeyin həddini saxlamaqdır həddini qoruyasın Allah əvvəl peyğəmbəri ədəbləndirib. Peyğəmbər buyurur: "Əliyini də ədəbləndirən mən özüməm. Mən adamlandırmışam onu." Yəni peyğəmbərin sinəsini Allah açıb, qəlbini Allah genişləndirib. Əlinin də sinəsini peyğəmbər açıb, peyğəmbər genişləndirib. Peyğəmbər buyurur: "Hər ayə ki, Allah orada pak insanları vəsf eləyib, Allah o ayədə pak insanları tərifleyib, imamum Ali. Onların imamı Ali idi. Yəni öncədənə Ali idi. Quranın hansı yerindəki Allah pak insanlardan danışıbsa, buyurur o insanların öncə gedəni birincisi Ali idi. Çünki peyğəmbər şagird idi. Peyğəmbər buyurur səni Mən və Allahdan başqa heç kəs tanımadığ olduğunu kimi Dünya Əlini tanımayıb Dünya Əlinin fəzilətlərini başa düşməyib Əlini bir olduğu üçün peyğəmbər tanıyib ki, Əli kimdir? Ona görə buyurur Əli, sənin fəzilətlərini deməyə qorxuram. Necə İsa'da ifratı vardılar, səndə də ifratı vararlar. Çox qəribə bir nöqtə çıxır ortaya ki peyğəmbər hələ qorxub onun fəzilətini deməyə ki bu qədər Əlinin fəzilətindən danışırlar bir məsihi hətta onun həyatını oxuyandan sonra başa düşür ki bu şəxsiyyət adi bir şəxsiyyət deyil bu insan adi bir insan deyil bəşəriyətin fövqündə bir vücud bəşəriyətin fövqündə bir ruh bəşəriyətin fövqündə bir ağıl Çox bir məsihidə hətta onun barəsində kitab yazanda deyir ki, mən səni inkar edə bilmərəm. Səni qəbul etməyə mənim dinim icazə vermir. Mən məsihidəm, sən necə iman gətirə bilərəm? Dinim icazə vermir buna. Amma səni inkar etməyə də vicdanım icazə vermir. Yəni hər bir vicdanlı insanın, insan, insan Hzrət Əliyə baxsa boşa düşər ki, bu insaniyyətin fövqündə bir insandır ağlı ağlın fövqündə bir şeydir. Çünki peyğəmbər hələ deyir ki, mən qorxmuşam sənin fəzilətlərindən danışım, deyim. Hələ qorxub hələ gör desəydi nələr çıxardı ortalığa. Hələ demib çünki deyir dostları qorxduğuna görə fəzilətini deməyiblər düşmənlər paxıllığından fəzilətini deməyib gizlədəblər, amma yenə dünya Əlinin fəzilətindən danışır. Dünya bu şəxsiyyətdən danışır. Çox maraqlı bir hədis var ki, Həzrəti Kumeyllə bir xüsusi bir yerdə xüsusi bir söhbət edirlər ki, Kumeyl çox mənəvi bir insan olub. Çox Allah dostu evliya olub, Komeil və həzrətəlinin də xüsusi tələbəsi olub. Yəni bir şəxsiyyət idi ki, həzrətəlinin nəfəsi ona dəyib, nəfəsi onu yetişdirib. Bir Allah dostunun nəfəsi çox mühümdür ki, insanın onun nəfəsi täysin. Bir yerə gəlir həzrətəli ilə Komeilin söhbəti gəlir bir yerə çıxır. Məlumdur ki, məlumdur ki, çox mənəvi bir məsələlərdən xüsusi bir şeylərdən söhbət elilərmiş. Komeil gəlir bir yerə çıxanda söhbət deyir ki, Əli, həqiqət nədir? Mənə həqiqəti başa sal, həqiqəti anlat. Hazreti Əli deyir ki, Komeil, sən hara həqiqətə? Dünyanın əmir-ül-möminin. Bəs mənas sırlarını demirsən? Mən sirlərin sahibi deyiləm bəs sənin. İmam deyir: "Direm, o məndə daşanda. Mən daşanda məndən qətrələr sıçrayır. O qətrələrdir sənə dediklərim. O üzə çıxanlar o qətrələrdir. Necə bir qab dolar, daşar, qətrələr sıçrayır ondan qarağa. İmam buyurur o qətrələrdir ki, mən sənə deyirəm, o fəzilətlər ki, mənim barımda danışılır. Yəni bu gün Dünya Əlinin fəzilətindən danışırsa, o bir damcıdır, o bir qətirdir ki, sıçrayıb bu qətərin hələbəkcə başa düşməyə çalışır bəşəriyət. Bu bir dənə şair çox gözəl vəsvənib, deyir ki, İbn Mülcəm çıqğıncı vurdu Əliyə. Deyir elə bil ki, İbn Mülcəm Böyük bir ətir qabına vurdu, qılıncı vurdu, bütün ə, içindəki ətrin hamısını sındırdı. Həlinin ətri bütün dünyaya yayıldı. Ətri bütün aləmə yayıldı. Əvvəl tanıyanlar onun ətrindən xəbərdar idilər. Götürdü, dir vurdu, sındırdı ətir qabını, bütün aləmə yayıldı, bütün aləm tanıdı bu kimdir. Hamı tanıdı. Hədisdə var. Az insanlar gələnlər o qiyamət günündə bütün əməlləri əlindən çıxar. Heçnə qalmaz. Da görər heçnəyi qalmayıb. Gətirdilər əməllər, gətirdiyi əməllərin hamısı əlindən çıxıb, qutarıb və da bundan o tərəfə təqdim eləməyə, göstərməyə əməli yoxdur. Amma qəlbində Əliyə məhəbbəti var. O məhəbbət insan kaş bu dünyadan qəbr evinə qədər apara bilə. O məhəbbəti heç nə ilə dəyişmə. Nəyə versələr müqabilində çox azdır. O məhəbbət kaş qəlbimizdə bizlə qəbr evinə qədər gedə görə. Çox əlimizdən tutacaq bizim. Aməllər hamısı qutarıb və qəlbində Əlinin məhəbbəti var qiyamət günündə qalıb bu vəziyyətdə. Allah əmri deyəcək ki, bəndəni cəhənnəmə aparsınlar. Bəndə dönəcək, biz sağa baxacağıq, bir sola baxacağıq ki, bir nəfər axtarır. Çünki görəsən bir nəfər var, gəlsin mənə kömək eləsin, mən də cəhənnəmə gedirəm. Qutardı hər şey. Ömrümdə elədiklərim hamısı sorğu-sual olundu və heç bir faydası da olmadı və mən cəhənnəmə gedirəm. Sağa sola baxar, kömək axtarar, heç kəsi tapmaz başın salar aşağı. Allah insana bax o gündə rəhmlənəsin. O səhnədə buyurur, Allahdan səs gələcək ki, bir kəs var mənim bu bəndəmə kömək eləsin. Bir kəs var mənim bu bəndəmə zəmanət versin. Zəmanət versin, qoymayım cəhənnəmə getsin buyurur onda bir səs gənəcəy məhşərdəki mən ya rəbbi görəcəyinlər Əliyinin səsidir. Aha qəlbində bir ömür o məhəbbəti daşıyıb. O məhəbbətlə yaşayıb dünyada. Bu məhəbbəti almaq istəyən, oğurlamaq istəyənlər çox olub. Nə hər nə müqabilində olsa da verilə qəlbində bir ömür o məhəbbəti gəzdirib, o məhəbbəti daşıyıb o məhəbbətlə yaşayıb görürlər Əliyinin səsidir. Ki, Əli deyir: "Mən köməyiniyərəm. Mən zəmanət verərəm, ya Rəbb." Allah buyuracaq ki: "Əli, nə verirsən? Buna zəmanət vermək üçün müqabilində nə verirsən?" Deyəcək ki: "Ya, ya Rəbbim, peyğəmbərin yerində yatdığım gecənin bir nəfəsini, o gecə ki mən peyğəmbər yerində yatdım." və Allah onun orada yatmağını Quranda təriflədi. Buyurur, o gecə çəkdiyim nəfəslərdən bir dənəsini verərəm bu bəndəyə. Hədis buyurur, Allah o bəndəni qaytarar və elə bir məqam verər ki, nə göz görüb, nə qulağı işidib. Gözlər o məqamı görməyib, ağıllar o məqamı dərk edə bilməz. Qulaqlar o məqam barəsində bir şey eşitməyiblər ki, Allahu bəndə elə bir məqam verir. Niyə? Çünki Əliyinin o gözə çəkdik bir nəfəs insanın bir ömür elədig ibadətin hamısından ağırdı əməl tərəzisində. Diyə bilərsiz ki, belə bir şey olar. Bəli. Əlinin döyüşdə vurduğu bir qılınc, bir qılınc. Çox döyüşdə vurub qılınc Cəbrayildir, insanlar və cinlərin hamısının ibadətindən üstündür. Deməy olurmuş? Əli orada bir qılınc vurub. Amma Cəbrayildir ins və cinnin hamısının ibadətindən qiyamətə qədər nə qədər insan var, nə qədər cin var, nə qədər ibadət eləsinlər ki, Qoysan hamısının tərəzinin bir gözünə və Həzrətəliyin müharibədə vurduğu o birin bir qılınc zərbəsinə qoysan tərəzinin digər gözünə Cəbrail deyir o bir dənə qılınc zərbəsi on hamısından ağırdı. Hamısından ağırdı. Bir nəfəsi hər şeydən ağırdı. Gərək özünü vilayətə bağlayasan Allah vəliyinə bağlayasan. Hədisdə bir nəfər Həzrət İsa ilə yola çıxmışdılar. Gəldilər bir gölün üstündən keçirdilər. Həzrət İsa dedi ki, Bismillah ayağını qoydu suyun üstünə, batmadı. O yanındakı insanın arxasınca gəldi və özünü qoşdu Həzrət İsaya. O da batmadı. Yəni özünü bağladı Allah vəliyinə. Gedə-gedə öz-özünə fikirləşdi ki, İsayə niyə bağlanıram ki? Qo görüm İsa nə deyir. Vaxtı gördü ki, Həzrət İsa bismillah deyib gedir. Suyun üstündə yol gedir. Düdələ mən də bismillah deyib gedə bilərəm də. Bismillah deyən kimi düşdü suya, batdı. Həzrət İsa çıxartdı onu sudan. Çıxardandan sonra deyəndə ki, bəs niyə batdın? Dedim üçüncü fikirləşdim ki, sən bismillah deyib gedirsənsə, mən də elə bismillah deyib gedə bilərəm. Elə özüm ki, bismillah dedim, batdım suda. Həzrət İsa buyurur ki, məgər bilmirsən ki, bismillah da bizlə bir yerdə olsa qiyməti var, mənası var. Vilayətlə bir yerdə olsan mənası var, təsiri var. Əgər vilayətdən ayrıldın, o bismillahın da təsiri olmur ki. Allah valisindən ayrıldın, o ibadətin də təsir olmur. Gözünü bağlayasan o Allah valisinə. O çamil insana. İbn Əbil Hədid bir alimdir və Hzrət Əlinin həyatını da xüsusi araşdırıb xüsusi. Dirmən Nəhcül-Məlağədə bir xutbəsi var Hzrətəliyin. Min dəfə oxumuşam o xutbəni. Bir xutbəsini min dəfə. Vədir hər dəfə oxuyanda başqa-başqa başqa mənalar tapmışam o xutbədə. Onun bir qəsidəsi var Hzrətəliyin barəsində. Dir göyünəki ildırım ki, çağırsın sənə bir sözüm var əgər deyir getsən nəzəf torpağına mənim sözümü çatdır nəzəf torpağına deyin ki ey nəzəf torpağı binirsən səndə kim yatıb səndə musa yatıb səndə ibrahim yatıb səndə isə yatıb Səndə Nuh yatıb. Səndə İslam peyxəmbəri yatıb. Səndə Cəbrail yatıb, səndə İsrafil yatıb. Ondan sonra deyir: "Bəlkə bütün ərş səndə yatıb." Niyə? Buyurur çünki səndə Əli ibn Əbu Talib yatıb. Ondan sonra buyurur ki: "Əli, düzdür ki, mən xətibəm. Vəsf eləmək də işim." amma sənin vəsvində deyir lal oluram. Səni vəsvəniyə bilmirəm. Bu gecə bu şəxsiyyətin, belə bir şəxsiyyətin mövlud gecəsidir, doğum gecəsidir ki, bir şəxsdir ki, dünyada onu peyğəmbər və Allahdan başqa heç kəs tanımayıb. Və xoş olsun o insanların halına ki, dünyada onu tanıyıblar. Ona iman gətiriblər, onu qəbul ediblər. Əqidələrini onun əqidəsinə görə tənzimləyiblər və qiyamətdə də onun şəfaətinə ümidvar yaşayıdılar ki, Allah bizləri o imamın dünya və şah dünyada ziyarətini, qiyamət günü bizlərə şəfaətini nəsib eləsin inşallah. Assalamu aleykum və rahmetullah. Bismillahirrahmanirrahim. Bağışlayan ve mihriban Allah'ın adıyla bayramımız mübarek olsun. <laughs> Yerü üzü bu gün yek sara gerge nur olup değil. Hamışa dolu bu tahan Etriyle dolubdum Kabe'den göğe kazanıp Nuri paki iman Doldurup hamı alemi Eşki şiiri yazdan Geldi cehane شاه ویلا بجن دا زهانه دی شیر خدا بجن دا زهانه دی جهان باب رجا بجن دا جان ملی جان جان ملی علی جان جان ملی جان sonam ali lizon sonam ali zon Can. sonam ali Can. lizon dergah ağa bizlərə pavun nədi gül adın səni çün hamı dərtlərə dəvadis sərvər-i cəhân şiri həq mədan-i şərəfsən mir oğtadı rəhnümə sən şah-i necəbsən ya əl-mulam ürəydə çox sözüm var dərd fərağəm SEN demə ki, dözüm var, viladətündür SENDE de ağa gözüm var, ya əlim olam Can əməli, əli can, ya elim olam Can əməli, əli can, ya elim olam جان علی علی جان ای لبیر نظر بیزلر ای ساگی کوسر شاه و سروریم رهبریم مولا علیه در بیر نولی آقا ایلسم بیر لطف و اینایت başda var yenə ya ali çün şövqiz yorənd bu dərdi eşkən ey nə kərəm dəvədir sınıqdır qəlbim qəlbi məcəl səfavər viladətündür بیزلر اکر بلا بیر یا علی مولا چانم علی علی جان یا علی مولا جانم علی علی جان یا علی مولا جانم علی علی جان مظهر جلی یا علی <risque> ای صبر در دریا شاه لافتا دین ربا و ای حکمت دارا نور عالمین مهلگا ای هیکل تقوا کان غیرتوم سولتو ای نهنج هیزا امام و مولا مدن غیرت علی سرور و آقا سایه رحمت علی ماه دلارا مخزن سهلت علی جان علی جان جان علی علی جان جان علی جان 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 Zanem Ali, Ali Ali Zan Gelem yaz ayeti Subhan Ali'dir Azize Ali. Haligin Mennan Ali'dir E Kamil-i iman Əlidür. İmam-ı qatil-ül burhan Əlidür. Rasul-i əkramə canan Əlidür. Əlinin mədhini yazmaq çətindir. Ali mahbube rabbul âlemin di Ali âmilde alim di metin di Ali usdâden âlemin di fakihi âlemin imkân Ali Ey vesî-i mütleyyek, tâhâd-ı heydâyâ Felek-i dâh-ı melek-i simâd-ı heydâr Vefâ-ı Şerafet, şeref bir getirdi deryadı heydar şərəfət mülkünə sultan Əli dünyəyür şərəng bir gətürədi deryo dihedə şərəfət mülkünə sultan Əli dür Əli Nasir Əli Nazir Əli nu علی موسا و علی سینا و علی طور علی ارشاد خلق الله مامور اولوب دور باوده ی حقی لمخمور خمار باوده ارفان علی دیر علی گیرنده فردو بی بدل Şucau atay ağam zər bölməsəldi Ali azad deyib beylər mülərlədi Gözəl şağım gözəllərdən gözəldi Murad Yusifin can an Murad deyib Yusifin canım Ali'dir Ali, Ali. Nabi'den davet etti hey şermet Sevindi defa şad oldu Ahmet Ve erşide gördü Muhammed Peygamber salavatullah miraca gidir ne gördü و لاکن عرش ده جردی محمد چه اردا می زبان مهمان علی دور علی نین وزهی اخدور هیچ جزردن علی فاتح علوب هر بر جدردن Hüneyno, o Xendeq o Bedr o Cemal'da Hüneyn o Xendeq Cemal'da Gələr məhşər günündə Sağar əldə ya Emir El Müminin, Celer mehşer gününde sağgar aldım, tevaze tenete yaran Alidür, İlahi Mulla Emir El Mümininin hürmetine bayram, bayram cizasın inşallah. inşallah Hər kimin nə niyyəti var bayramlıqın vanında o hacətləri niyyətləri dərgahında qabulə Allah heç kəsi bu gecə əli boş yola salmacın. Aşiqlərə ha deyora habar ali caldın عالم شاه و دل و دل بر علی جلدی جلد بجن تاهر و ادهر علی جلدی جلد بجن هرو ادهر علی جلدی مجده گلیب جلد آلم سرور ارز و سما اولد منور اولد جهان جنت رزوان Çünkü gelip Hazreti Heydar, aleme sultan. Elim ola, elim ola, can sana kurban. Elim ola, elim ola, can sana kurban. Elim ola, elim ola, can sana kurban. Elim ola, elim

ساقی کوسر علی هیدر علی هیدر شافی محشر علی هیدر علی هیدر عالم لنجر علی هیدر علی هیدر عالم لنجر علی هیدر علی هیدر جلد بجون کلده بوجن عالم مولا کلده بوجن آلیه اعلا بسته بو وصف دلیلی شیر خدا هم سر زهرا عالم السلطان علی مولا علی مولا جان جان قربان علی مولا علی مولا جان جان قربان علی مولا علی مولا دردلرا درمان علی مولا علی مولام مولا. حجت یزدان مولا. علی مولا علی مولا آد و قربان علی مولا علی مولا, مولا. آد و قربان علی, علی مولا علی مولا جلد شه و سرور خوبان Geldi bu gün altigi Kur'an, Tühreği Allah'ı Tebarek oldu bu gün çabede inan, Aleme Sultan Ali Mola Ali Mola Can sana gurban Ali Mola Ali Mola Can sena kurban elim olam, elim olam. Lütfel eşşak ve molam, elim olam. Çavacına ve ağa Elim ola, elim ola Gözel mezar canım feda, Elim ola Başda varım şu geziyaret. Ali, can. Ali can. eyle ağa lütf o inayet canım ola qəbr və qurban eyle bizi qəbr ve davet aləmə sultan Ali mola Ali mola قبر و قربان <سؤال> علی مولا علی مولا عالم سلطان علی مولا علی مولا قبر و قربان علی مولا علی Bir gözəl gözə surudlan inşallah bilahi ilə mədhi ilə inşallah sözümü bir tamam eləyim hər el yerdən ki məni izliyirsiz inşallah, inşallah. gözəl adı gözəl, gözəl zikr eləyəy Molla Əmir Əl-Mümininin o gözəl adın mübarək adın bir yerdə zikr eləyəy Allah Allah şahım gəldin gündən aydın mahım gəldin البشارت اهل عالم از و شن و جاهم دل ده قرارم یا حیدر اصل ایارم یا يا حیدر شن و بغارم یا حیدر دار و ندارم یا حیدر زان زهرا نفس تا خلق مولا یا حیدر مولا علی مولا علی مولا علی یا علی مولا علی مولا علی مولا علی یا علی سر به سر عالم جلندی بلبلی شیدا دلندی گؤزلرئن آشدی این الله تلعت خالق بلنده ساقی کوسر یا هیدر فاتح خیبر یا هیدر جان پینبر یا هیدر عالم رهبر یا هیدر جان زهرا نفس تاا خلقه مولا یا هیدر Mevla Ali, Mevla Ali, Mevla Ali ya Ali Mevla Ali, Mevla Ali, Mevla Ali, Mevla Ali, Mevla Ali, Mevla Ali ya Ali Şah-ı mülki iman geldi, hamiye mezluman geldi Kabe'de açtı göz dehran Seyyidi dervişan geldi hüccet yezdan ya heyder Dertlere derman ya heyder Aleme sultan ya heyder Adı ve kurban ya heyder Adı ve kurban ya heyder Cane zehra nefsi tanı <سطلاق> مولا یا خیدر مولا علی مولا علی مولا علی یا علی مولا علی مولا علی مولا علی یا علی کنز وقت را سولت جلدی هیکلی حیثیت جلدی سسلنیر جویده ار شهلی یک تازه غیرت گلدی کنز شرافت یا هیدر کان متانت یا هیدر بهر سلابت یا هیدر این عدالت یا هیدر جان زهرا نفس تا خلق مولا یا هیدر مولا علی مولا Ali, Mola Ali, Ya Ali, Mola Ali, Mola Ali, Mola Ali, Ya Ali, Ali, Ali. Ali. istesen İstasyon gelbün tapağım نورا يوم الزلواتي مولا أمير المؤمنين زمالنا جندر سلواتي اللهم صل على محمد وعلي محمد وعجل فرجه Allahumma salli ala Muhammadin ve ale Muhammadin ve acil feracihum. Ilahi perverdigar sənənd veririk izzət və əzəmət və sənənd veririk əhl-i beytin hörmətinə, peyğəmbər hörmətinə. Sənənd veririk əmirul möminin hörmətinə. İlahi İmam Zamanə (aqamzın) zühurunu təcil elə. İlahi perverdigar, bizdən iltimas edən, dua istəyənlərin dualarını qəbul elə. İlahi, xəstələrimizə, məxsusən nəzərdə olan xəstələrimizə şəfa, çəramət elə. İlahi Pərverdigara o dualar ki, qəlbimizdə var, dilimizə yatıra bilmirik, o dualarımızı bizdən qəbul elə. İlahi Pərverdigara bizi izləyənlərimizin nə duaları varsa, onlardan qəbul elə. İlahi Pərverdigara izzətün xatirinə izzətimizi əlimizdən alma. İlahi Pərverdigara bizlərə Ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi öz nurundan bizlərə heybət əta elə. Dünya və axirat bizləri Qurandan və Əhli Beytdən ayırı salma. İlahi Pərverdigar axır ağibətimizi xeyirli qərar ver. İlahi Pərverdigar kıyamət günündə bizləri Həzrət Əlinin vilayəti kölgəsində məhşur elə. İlahi Pərverdigar sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa ecizm hörmətinə fərəc inayət elə. Özlərinə və ailələrinə səbr etə elə. İlahi parvardigar vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. Bu vətənin çəşiyində duran əskər və zabitdarlarımızı yerin göyün bəlasından hifz elə. İlahi bu vətənin düşmənlərini zəlil və məhv və nabud elə. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İlahi İslam'a xidmət edənləri müvəffəq elə günü gündən izzətlərini artırıq elə. İlahi İslam'a xidmət etmək üçün bizlərə taufiqin inayət elə. Yadımızdan çıxan dualarımızın baramızı da qəbul elə. İlahi Parvardigarə elədiyimiz dualara İmam Zaman ağamıza amin səgarər ver. İlahi İmam Zaman ağa İmam Zaman ağamızın zuhuru bizim zamanımızda qərar ver. Allahumma salla ala Muhammad və ali Muhammad və ajn faracahu